Salam, xoş gördük dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Həftənin ilk günündə xoş gördük sizləri. Dəyərli tamaşaçılar, gecənin sehrində əlbəttə hər birinizi salamlayıram və arzu edirəm ki, həmişə könlünüz xoş olsun, daim üzünüz gülsün inşallah. Düzdür, biz bu bir neçə aydır ki, hər bir kəs evdə oturur. Əlbəttə, bu da lazımdır. Hər bir kəs bu böyük təhlükədən qorunmaq üçün bacardığımız qədər evdə oturmalıyıq. Əlcəklərdən istifadə eləməliyik, maskalardan istifadə eləməliyik. Bu da insanlarla məsafə saxlamalıyıq. Necə ki, hətta burada qonaqlar belə məsafə saxlamaqla əyləşiblər. Və istər küçələrdə, ictimai yerlərdə, məsafə saxlamaqla, əlcək geyməklə, maska taxmaqla bu böyük bir təhlükədən özümüzü qorumuş oluruq. Sizin kimi dəyərli, gözəl tamaşaçılarımız da evdə oturmaqla, bəli, əlbəttə bu böyük təhlükədən sizlər də özünüzü qoruyun. Allah sizin daim üzərinizdə olsun, mənim dəyərli xalqım. Çünki siz bizim üçün əzizdən əzizsiz, insanın sağlamlığından başqa böyük bir neymət yoxdur. Əsas odur ki, sağlamlığınızı qoruyun. İnşallah, tezliklə, may nədir? Gəlib, o da gəlib keçəcək. İnşallah, bir də görəcək, yəni bir zülmət qaranlıq olan bir gecənin günəşli bir sabahı olur. Həmişə zülmət içində qaranlıq olmur ki, onun da bir günəşli, üzümüzə gülən bir səhəri olacaq inşallah. Və dəyərli qonaqlarım, xoş gəlmişsiniz. Qonaqlarımı sizlərə təqdim edirəm, dəyərli tamaşaçılar. Hamımızın sevdiyi qonaqlardır yenə də olduğu kimi. Hər bir dəfə, mən hər dəfə qonaqları dəvət edəndə çalışıram ki, könlünüzə yol tapsınlar. Sizin ürəyinizə, qəlbinizə gözəl bir sığal çəksin o gözəl səsləri ilə, sazla, sözlə. Əlbəttə, bugünkü qonaqlarım da gözəl səsi ilə ürəkləri fəth eləyən, doğrudan da gözəl səsə mən həmişə ecazkar səs deyirəm. Elə Eldar Ələkbərov da bunların, bu ecazkar səslərin sırasındadır. Eldar Ələkbərov və gözəl türksi ilə tez bir zamanda insanları doğrudan da özünə böyük bir sevgi yaratdırdı. Zahar Həsənov, hər dəfə bizim verilişə çıxanda o türksü ilə bəlkə də daha çox sevildi. Mən belə qəbul edirəm və əlbəttə Şəhriyar Şahverdiyev o gözəl barmaqları ilə sazı dilləndirəndə insan o dünyanın o başından, uşaqlıq illərindən ta bu günə kimi özünü bir daha xatırlamış olur. Uşaqlıq illərimizə qayıdırıq, keçmişimizə qayıdırıq. Saz necə bizim kimliyimizdir deyirlər, ha? Həqiqətən də saz bizim kimliyimizdir. Saz bizim qolça qopuzumuzdur, saz bizim dədə qorqudumuzdur. Bax belə, hər biriniz xoş gəlmişsiniz, mənim dəyərli qonaqlarım. Darıxmışsınız ki, bu koronavirusla bağlı evdə qal kampaniyasında. Mən sizin kollektivi, rəhbərlik başda olmaqla hər birinizi salamlayıram. Lider kanalı həmişə lider olaraq öz liderini qoruyur və dünyanın hər yerində bizim soydaşlarımız bizi izləyir. Hər birini salamlayıram. Həyatın elə bir gözəl günüdür. Həyatımda ən sevdiyim aylardan biri də may ayıdır. May ayda. Mən bu iki ay rayonda oldum, anamın yanında oldum. Amma inşallah, inşallah necə ki tədbir görüldü. Öncədən görülə-görülə də gedir. Mən inanıram ki, tezliklə bu qara bulud bizim başımızın üstündən gezəcək. Yenə insanlar öz toylarınla, öz sevgilərinlə, öz gördüyü işlərdə davam edəcəkdir. Və mən fürsətdən istifadə edib sənətçi dostlarımı salamlamaq istəyirəm. Şəhriyar qardaş oğlu, Allah var eləsin. Gənc damma gözəl ürəyi var. Gözəl barmağı var. Bəli, bəli, çox gözəl. Zaur da ki, mənim bilirsiniz də balaca qardaşımdır. Ey illərin biz dostuyuq, qardaşıyıq. Zaura da uğurlar dilirəm. Zaur da maşallah artıq uca sevilir. Çox düz qeyd elədiniz. Çünki özünün öz dəsti xətti var, öz ürəyi var. İnanıram ki, bugün də yenə maraqlı olacaq.
İnşallah. Valla elə sizler için o kadar darıxmışıq ki, elə mən də, tamaşaçılarımız da, kollektivimiz də çox darıxmışıq. Sizin, sizin kollektiv için darıxmışıq doğrudan elə. Mənim için de sürpriz oldu. Mən bir həftəlik belə gəlmişim, yine gideceğim. Görürsünüz, bak, inşallah. Ananızı da buradan öpürəm, bağrıma basıram. Teşekkür ederim. Allah var eləsin. Axşamınız xeyir olsun Dişat xanım. Çox sağ olun. Eldar müəllimin dediklərinə qoşuluram. Mən də Lider televiziyasının lider tamaşaçılarını salamlayıram. Sizləri salamlayıram. Şəhriyar qardaşımı salamlayıram. Eldar müəllim, mən həmişə deyirəm, nəinki sənətdə, həyatda Eldar müəllim kimi dostu, bir böyük qardaşı olan bir insan həqiqətən xoşbəxt. Və sənətçi, düzdür. Eldar müəllim elə bir sahə yoxdur ki, o insana bir müdriklik tərəfindən yanaşmasın. Bəli. Eldar müəllimlə çox məsləhətləşirik. Var ol deyirəm Eldar müəllim, Allah sizə uzun ömür versin. Və demək istəyirəm ki, bu dünyavi bir bəladır, bu koronavirus. Allah bizim xalqımızı qorusun, millətimizi qorusun. İnşallah, bəli, inşallah bu sınaqdan da üzü ağ çıxarıq. Bütün əvvəldən olduğu kimi, yenə öz sənətimizlə, bütün işlər axarına gedər, yoluna gedər. Allah bütün millətimizi, bizi sevənlər qorusun. Amin, inşallah. Çox sağ olun, Dilşad xan. Mən də aşıq deyər gördüyün çağırır, deyir, haçandı görmürəm, lap yuxalmışam. Nərgiz, nə kef dəsən, süsən xoş gördük. Valla sizi xəbər, ömür boyu xəbər almışam, mənim inci gülüm sizsiz, xoş gördük. Sizləri xoş gördük, Dilşad xanım, xalqımızı, televiziya qarşısından bizi izləyən izləyicilərimizi xoş gördük. Həqiqətən gözəl vurğuladı, doğrudan böyük sənətkarımız, bal sənətkarımız Eldar müəllim gözəl vurğuladı ki, biz deyilə valla, sizsiz darıxmışıq, xalqımız üçün darıxmışıq. İnşallah ki, bu qara bulut xalqımızı, millətimizin üstündən keçər. Əvvəlki kimi sərbəstliyimizə, toylarımızda, nişanlarımızda sazımızı, sözümüzü apararıq. İndi bir bəladır da gəlib düşüb canımıza. Görək Allahın köməkliyi ilə hər şey yaxşı olar, bir şey qalmayıb. Həyatdır inşallah, Allahın axarı ilə gedir. İnşallah. Bu, misal üçün, siz də maskadan, əlcəkdən istifadə edirsinizmi? Hə, mən həmişə eləmişəm, bəli. Hətta kənddə belə eləmişəm. Maşında da varım. Ananızı mütləq qoruyun, gözəl ananızı. Allah var eləsin. Çünki bizi izləyir. Kənd olmasına baxmayaraq, yenə də baxma. Biri krip olar, filan olar. Yox, kənddə də bu qayda qanunlara riayət olunur. Olunur. Olunur, hə, nəcə lazım da olunur. Təbii ki, şəhərə baxanda biraz ora genişlikdə, amma ona baxmayaraq yenə əməl olunur qayda. Dağlıq yerdir, yoxsa aran? Dağlıq. Dağa təyikimi, yox, aran. Dağlıq. Bir tərəfimiz dağ, bir tərəfimiz çay. İki dağların ortasında. Dağlar oğlu, əlbəttə. O dağın havasından inşallah heç sizə yaxın da gələ bilməz o xəstəlik. İnşallah. Siz necə? Gənclər. Biz də, Dilşad xanım, yəni devlətimizin gördüyü tədbirlərə hamısına riayət eləmişik. Çalışdığımız qədər evdən yəni, çıxmamışıq. Lazım olmayan qədər çıxmamışıq. Nə vaxt lazım olubsa, o vaxt çıxmışıq SMS-lə. Biz, mən həyat evində yaşayıram, valideynlərimlə bir yerdəyəm deyə. Mən çalışdığım qədər özümdən də çox valideynlərimi düşünərək, bəli. Yəni, bir az təmasda olmağı dayandırmışam. Yəni, xalq nə təri, millət necə çox biz deyiləm. Çox gözəl. Bu lazımdır. Bəli, əlbəttə dəyərli tamaşaçılar. Görürsünüz, nə qədər bu anda, bax, bu çətin bir vaxtda virusun tuğyan elədiyi bir anda özümüzü qoruyuruqsa, bir elə sevdiklərimizlə tez görüşəcəyik. Sevdiklərimizə sarıla biləcəyik. Çünki 11 ayın sultanı deyirlər, Ramazan aydı. Bu gözəl ayda hamı istəyir qonaq getsin, yaşlarımıza bax çəkilsin, ondan bir kəndə gedirsin. İnsan, sevdiyi insan istəyir ki, bir qocaman sarılsın onu. Bir doyunca bir onu, biz gəlirik, bizim əməkdaşlar o qədər həmişə bir-birimizə sarılaraq görüşmüşük. O qədər səmimi gələndə, var ki, bu məsafə saxlayırıq uzaqdan, can, əlimizlə bir gözəl bir görüşürük. Bu da lazımdır. Çünki hər bir insan üçün vacib lazımdır ki, sağlamlıq önəmlidir. Və dəyərli tamaşaçılar, bugünkü mövzumuz həyatımızda ziyalı rolu. Həyatımızda ziyalı rolu nə dərəcədə vacibdir?
və bu ziyalı rolundan, ziyalılarımızdan bəhrələnə bilirikmi? Ziyalılarımızı tez-tez yada salırıqmı? Ziyalılarımızla necə tez-tez görüşürük, ünsiyyət yaradırıq? Siz də bizə qoşlu mövzumuzla bağlı istəsəniz buyurun, zəng vurun 510-38-06 telefonu ilə bizə qoşulun. Beləş boyu 2 saat boyunca əlbəttə ziyalılarımızdan danışacağıq. Ziyalılarımıza gözəl bizim doğrudan da qürur, fəxr olunan ziyalılarımız Azərbaycan torpağımızın hər bir bölgəsində var. Adlar çəkiləcək, hər birinə gözəl sözlərimiz olacaq. Əlbəttə sazımız, sözümüz, şeirimizlə birlikdə. Deyir, yol böyüyündür. Söz də böyüyündür. Siz, mənə elə gəlir ki, burada böyük, yəni bu iki gənclərə böyük qardaş sayılırsınız. Amma elə sənətdə də. Elə sənətinin də böyüyüdür, Dilşad xanım. Çox böyük ürəyi var. Tamaşaçılarımıza onu deyim ki, bu gələn qonaqlar, ümumiyyətlə bizim verilişə gələn qonaqlar həmişə ansamblla gəlirlər. Elə illər müəllimin özü də. Amma indi belə bir anda çoxluq olmasın deyə biz qonaqlarımızı az-az çağırırıq. Nəsib eləsin inşallah maydan sonra ansamblla gəlin. Çünki buranın həm bayaq... Mikrofonun zəhmət olması yandırın. Hə, yanır. Yanır. Tam səmimi deyirəm, həqiqə darıxmışdım sizin kollektiv üçün. Çünki burada bir insanlıq var, burada bir hörmət var, dəyərlər var. Elə o dəyərlərin özü də bir ziyallıq deməkdir, bir varlıq deməkdir. Bilirsiniz ki, elə istər Şəhriyar qardaş oğlu, istər Zaur qardaşım, canlı oxumaqdan çəkinən insanlar deyilik. Gözəllik elə oradadır. İnsan var, elə fonoqramla gəlir, fonoqramla da yekunlaşır. Amma bizə Allah səs verib azdan çoxdan, şükürlər olsun. Özüm də çox darıxmışam. Buranın ki, akustikası gözəldir. Onun üçün mən həmişə istəyirəm bura canlı gələm. Ansamblımda da bir balazada yenə dəyişiklik edirəm, daha gözəlləşir. Yeni mahnılardan gələn dəfə Allah nəsib eləsin. İndi nə efə edəcək? İndi elə istəyirəm ki, elə bir görüşümüz üçün sən gəldin, gəlişinlə sevinç gətirdin. Nə gözəl. Buyurun, dəyərli tamaşaçılar. Eldar Ələkbərovun ifasında gözəl bir ifa.
Reklam dəqiqələrimiz bitdi. Dəyərli tamaşaçılar, reklam anına təsadüf olundu. Eldar müəllim, sizin səsiniz üçün darıxmışdıq. Çox sağ olun, çox təşəkkür edirəm. Var olun, Allah sizi qorusun. Sizin o gözəl səs doğrudan da, yəni o səsin əsl sehir budur, bax. O gecənin sehri hələ mən fikirləşirəm ki, gecə gedir. Bir vaxtlar biz bu gecənin sehrində verilişini gecə saat 12-də başlayırdıq. Ona görə gecənin sehri və fikirləşdik ki, ay, ulduz, biraz elə bil doğrudan da ay ışığında otururuq. Sonra yavaş-yavaş saatı da artırdıq və gəldi çıxdı saat 10-a. Amma yenə də baxmayaraq, artıq yazdı, təbiət gözəlləşib. O deyirik, gül gülü, bülbül gülü, elə bir misal var, çağırır. Hər yan gözəlləşib, bölgələr gözəlləşib. Hə, görürsünüz, inşallah biz də gedərik, yollar açılar. İnanırsınız ki, o baş, bu baş gözəllik var, cənnət dünyası. Nə gözəl. Və dəyərli tamaşaçılar, bir daha mövzumuzu xatırladıram. Həyatımızda ziyalı rolu. Doğrudan da həyatda ziyalı rolu hər bir insan ürəyi doludur və hamı ziyalılarımızla bağlı gözəl söz deyə bilər. Çünki ziyalılarımızı adlarını çəkməklə bitməz və bilirik ki, hər birimizin həyatında ziyalı rolu, ziyalı əməyi olub. Ziyalılarımızın varlığı həqiqətənmi həyatımızın gedişatında öz rolunu göstərir? Bax, dəyərli tamaşaçılar, siz də öz fikirlərinizi deyin, buyurun, zəh vurun. Telefon nömrəmiz 510-3806, telefonu ilə buyurun, bizə zəh vurun və dəyərli tamaşaçılar, bir daha xatırladıram. Yenə də özümüzü, hər birimiz özümüzü qoruyaq bu virustan, koronavirus bəlası bütün dünyanı öz ağuşuna alır. Ona görə də bu təhlükədən uzaqlaşmaq üçün düzdür, adamın ürəyi darıxır, doğmasına sarılmaq istəyir, böyüklərinə bat çəkmək istəyir, bölgələrə getmək istəyir. Əlbəttə, bu gözəlliyi hamımız istəyirik ki, bu gözəl yazın, bu gözəl çağında gəzək, dolaşaq. Amma öncə sağlamlıq lazımdır. Sağlamlığımızı qorumaq üçün də əlbəttə hər bir yerdə, istər ictimai yerdə, istər dostlar arasında, istər harada fərqi olmasından asılı olmayaraq məsafə saxlamalı, maskalardan istifadə etməli, evə gedərkən, evdən çıxdın, hər bir yerdə oturdun, bir stəkan çay içirsən və yaxud vacibdir, çıxmışsınız çölə, gedirsiniz evi, qəşəkcənə əllərinizi yuyun, ondan çölə çıxanda mütləq şəkildə maska taxın, əlcəklərdən istifadə edin. Çünki marşrutlardan istifadə edirsiniz, əllə və yaxud da özünüzün şəxsi avtomobillərinizin də belə qapısını açırsınız, istər-istəməz. O da elədir ki, hər yerdən insan yoluxa bilər. Özünüzü qoruyun. Əsas odur, sağlam olun mənim dəyərli tamaşaçılarım. Elə ki, həyatımızda ziyalılardan söz düşdü, mən veriliş boyu deyəcəm. Amma verilişimizin bu anında mən deyirəm, gözəl bir sazımız səslənsin. Çünki mən zarı bəlkə də canlı oxudum, bilmirəm. Çünki onun o gözəl o türküsü üçün də darıxmışıq. Bu anda elimizin, obamızın fəxri, qürurla adları çəkilən ziyalılarımızın mən Şəhriyarın ifasından sonra hər birinin bacardıqca adlarını çəkəcəm. Təbriklərimiz var, salamlarımız var. Bizdən ayrılmayın. Buyurun, Ay Şəhriyar. Thank you.
sen ilçisən, gülün nubarı. Yazın xəbəri sən ay aylaq qızı. Mən elə bilirdim, mən elə bilirdim söz deyəndə mən sən yönü bərsən. Ay aylaq qızı. Dilşad xanım, qurbanım sallanıb gəldiyin çölə. Yatdığın çəmənə dərdiyin gülə. Ürəkdə mən səndən uşağam hələ. Yaşda sən yerisən ay aylaq qızı. Daşıbdı. Hörüklərin məni görüb daşıbdı. Elə bil sinəmdə gül vuruşubdu. Bəlkə dan yeri sən ay aylaq qızı. Dedim ki, yan oda mənlə. Demədim, demədim küsə sənin adam mənəmlə. Hamı inan mən düzəm, dünyada mənlə. Sən niyə əyirsən, ay aylaq qızı. Sən ilki sən gülün nubarı, yazın xəbərsən, ay aylaq qızı. Çox təşəkkür edirəm. Var ol. Doğrudan da yaylaq deyəndə sağ ol, sağ ol. Hə. Necə incə, necə yumuşaq. Gözəl. Allah sizə rəhmət etsin. Sizin amallıq. Yo, mikrofon açıqdır məncə. Açıqdır, bəli, açıqdır. Nəsə mikrofon zəhmət olmasa dəyişərsiz yəqin ki, yaxşı səs getmir. Və mən bizim Şəhriyar gözəl o ifasında o şeiri də dedi. Keçən dəfə bizim verilişimizin qonaqlarından biri hansısa verilişimizin qonağı kəndə getməyim gəlir. Qaçıb kəndimizə getməyim gəlir. Hə, kəndimizə getməyim gəlir. O qədər gözəl səsləndi ki, kəndimizə getməyim gəlir. Və o anda adam içindən belə bir his oyandı ki, ay Allah, mənim şəxsən özüm ki, mənim özümün kəndimə getməyim gəldi. Elə bir şey də var, Allah rəhmət eləsin. Elə bir söz onda da var, deyir, doğma kəndimizin isti qoynunda bir addım atmağı köllüm istəyir. Sürücü, bir qədər tez sür maşını vətənə çatmağı köllüm istəyir. İzin var kəndimin hər bucağında, gəzmişəm ömrümün gənclik çağında, bir gecə anamın öz qucağında körpə tək yatmağı könlüm istəyir. O üçün durmağım xoşdur bərədə, quzu da otarım dağda, dərədə, təzədən gənsləşib gözəllərə də hərdən söz atmağı könlüm istəyir. Elə kəndimizə getməyim gəlir bu gözəl bir elə mövzumuza, ürəyimizə bir yol tapdı. Bayaq da elə mövzumuz da
bizim həyatımızda ziyalı rolu. Elə kənddən söz düşdü, elimizin, obamızın fəxri olan çox insanlar var. Və mən bugün o insanlardan bir neçələrinə salamlarımı yetirəcəm. Gədəbəy rayonunun Şahdağ kəndində dünyaya göz açan o İvanovka kəndi deyirlər, onlar dağların qoynunda, təbiət o qədər gözəldir ki, bax o kənddə, çox olmuş amma kənddə, bəli, bəli. Göz açan, böyüyüb boya başa çatan, daşına, çıngılına bələd olan, o hər bir cığırında ayaq izləri olan bizim gözəl professorumuz, ziyalımız, doğrudan da elə mövzu duyğundur həyatda ziyalı rolu həyatımızda və bizim gözəl professorumuz Cahangir Vəliyevə buradan qucaq dolusu salamlarımı yetirirəm. Dəyərli müəllim, dəyərli ziyalı, dəyərli professor, Allah sizi qorusun, var olun. Bugün siz tələbələrinizlə qürur duyursunuz. Biz də bütün Azərbaycan xalqı da sizi kimi dəyərli, gözəl müəllimlə, pedaqoqla qürur duyur. Və o cümlədən Rauf Vəliyev. Rauf Vəliyev də sonradan öyrəndim ki, Cahangir Vəliyevin bacısı oğludur. Həm ata tərəf qohumudur, həmi öz bacısının oğludur və ona da buradan Rauf müəllimə salamlarımı yetirirəm. Rauf müəllim doğrudan da əsl vətənə bağlı, elin obasına bağlı, millətinə bağlı bir insandır. O qədər xeyirxah bir insan. Siz təsəvvür edin, bu anlarda adam var, misal üçün istər-istəməz paylaşırlar, bu kameralar çəkir filan. Amma Rauf Vəliyev, bir də görürsən ki, heç kim mən xəbərsiz kimlərə əl tutmur, yardım edir bu çətin gündə, imkansızlara. Əsas odur ki, bilirsiniz, insan hər şey pulla ölçmək olmur. İnsana mənəvi dəyər vermək. Bax, ziyalı odur. Ziyalı ümumiyyətlə təhsillə bağlı deyil ki, ziyalı nə diplom almaqdır, nə ali təhsil. Ziyalı sözündə, söhbətində, davranışında, hərəkətində. Bəli. O, bax, ziyalı odur. Düz. Bəli, ziyalı odur. Bax, biz o ziyalılarımıza baxıb örnək götürürük. Mən bu cür ziyalılarımızla qürur duyuram, fəxr eləyirəm və bir təbrikim də olacaq, amma bizim Zar Həsənovun çox sağ olun ifasından sonra bir gözəl ürək mahnısı var, onu ifa eləyim. Buyur Əlim, nəsə demək istəyir? Yo, mən elə Cahangir müəllimi salamlamaq istədim. Allah o ziyalıları var eləsin. Yaxşı ki, elə insanlar var. Təbii ki, bugünkü gündə hər bir kəsin borcudur o ürək dolusu addımlar atayır. Çünki ən sınaq bir günlərimiz Cahangir yaşayır. Cahangir Vəliyev belə düz deyindi, yenə də ondan bəhrənənirlər, yenə də auditoriyalarda öz gözəl mühazirələrini deyir. Professordur. Amma mən onunla telefon söhbəti elədim. Deyir ki, mən bəzən tələbələrimi tanımıram. Müəyyən vaxt keçib, bir də görürəm, qarşımda kimsə mənə salam verir və mənə sarılır. Müəllim, mən tanımadım. Mən sizin tələbənizəm. Heç bir tələbənin deyir, deyə bilməz ki, mən ondan nəsə təmənna olmuşam. Mənim deyir, varım, devlətim o tələbələrin sevgisini qazanmağım olub. Bəli. Bax, budur. Ona görə biz o cür ziyalılarımız çoxdur. Qürur duyuruq. Şəxsən mən, bax, o elmin, obamın, o Gədəbəy torpağının hər bir qarışı üçün burnumun ucu göynüyür. Qürur duyuram. İnanın ki, Dişat xan, mən o obay üçün fəxarət hiss edirəm. Və Zarın ifasından öncə bir Zar üzr istəyirəm. Bir reklamımız var. Qısaca bir reklam. Ona baxaq sonra. Çünki mən sən oxuyanda, mən bir də gördüm ki, deyəcəm, keç canlı, bir türk söylə. Vaxt gəlib keçir. Reklam. Baxaq reklamımıza.
Gecələr çətinliklə yuxuya gedirsiniz. Son vaxtlar işdə və evdə çox stres və əsəb içərisindəsiniz. Bu əsəb gərginliyi ürəyinizə də xoşa gəlməz hisslər yaradır. Bütün bu problemlərdən qurtarmaq üçün mən sizə Central Beyni təklif edirəm. Təbiətdən gələn 3 şəfalı bitkinin çiçəyindən hazırlanıb. Pişik otu, çərx fələk çiçəyi və yemişan çiçəyi. Hər 3 bitki, hər 3 çiçək sizi rahatlığınızın təminatıdır. Qorxu, həyəcan, stres, yuxu pozğunluğu bütün bu problemlərdən qısa bir müddətdə qurtarmaq üçün gündə 1 kapsul Central B sizin köməyinizə gələcək. Central B ilə yenidən rahat, əsəbsiz, stressiz, sakit həyatınıza dönə bilərsiniz. Sen benim dilimin sözüsen, sen benim
reklam dəqiqələrimiz bitdi və Zahir Həsənovun ifasında da gözəl bir ifa eşitdik. Hər birinizə təşəkkür edirəm, var olun. Doğrudan da mən sevinirəm ki, tamaşaçım gözəl sizin kimi dəyərli qonaqların sözünə, ifasına belə həvəslə qulaq asır. Mən sevinirəm ki, bugün elə hər gün verilişimizdə tamaşaçılarımız evdə qəşəng oturub pür rəngi çay, yazın bu gözəl çağında, şəhərdə olanlar indi evdədir, amma bölgələrdə bu dəqiqə kəhliyotu deyilən bir bitki gözəl çıxıb. Onu bilirəm ki, bax, bölgələrdə, kənd dağlıq yerdə gözəl kəhliyotu ilə çay dəmləyiblər. Biraz da bal, artıq may ayı gəlir, may balı da deyirlər. Mənə də göndərəcəklər və həqiqətən özümün də içimdən gəlir ki, gedim, bax o dağın o ətrini ciyərimə çəkim. İnşallah yollar açılacaq. Bir daha mən Gədəbəyin Şahdağ kəndində dünyaya göz açan Rauf Vəliyevi ürəkdən qucaq dolusu salamlarımı göndərirəm, var olun, Allah sizi qorusun. Nə yaxşı sizin kimi insanlar var, nə yaxşı sizin kimi ziyalılarımız var, nə yaxşı Cahangir müəllim kimi bizim gözəl ziyalılarımız, müəllimlərimiz var. Doğrudan da bu cür insanlarla qürur duyuram və mən bir ziyalımızın da adını çəkəcəm. Bu günlərdə Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun Mətbuat Tarixi və Publistika Şöbəsinin müdiri, Filologiya İlmlər Doktoru, Profesor, yazıcı, publisist Vüqar Əhmədin Koroğlu romanı yenidən, yeni çapdan çap olunub, artıq o roman hazırdır. Və dəyərli Vüqar müəllim, milyonların sevimlisi, nəğməkar şair, sevimli yazıcı, görkəmli alim Vüqar Əhmədin kitablarının işıq üzü görməsi əlbəttə minlərlə oxucuların sevinməyinə səbəb olub və elə mən də Vüqar Əhmədin kitablarının işıq üzü görməsi münasibəti ilə verilən, bu yaxından ad da verilib, Ziyadar diplomu ilə mükafatlandırılıb. Ziyadar sözünü mən mənasını deyim, yəni ziya işığı, ziyalı mənasında olur və elə bu diplom alma münasibəti ilə təbrik edirik. Vüqar müəllim, uğurlarınız bol olsun, sizə yaradıcılığınızda uğurlar arzulayıram və doğrudan da biz sizinlə qürur duyuruq, fəxr edirik. Mən bir sözlə deyim ki, Vüqar müəllimə mənim sevgim, istəyim daha çox niyə artdı? Düzdür, Vüqar müəllim alimdir, publisistdir, şairdir, yazıçıdır, filoloqdur. Bu bambaşqa. Vüqar müəllimin qızı Alma xanımı, Əhmətlini tanıyırsınız, Alma xanım Əhmətli. O qızı o qədər çox istəyirəm. Qızın səsi gözəl, özü gözəl, tərbiyəsi gözəl, əsr xanım xatın Azərbaycan qızı. Mən o qızı o qədər çox istəyirəm və bayaq özünə də dedim Vüqar müəllimin, ona olan o qızı öz qızım qədər, o qədər çox istəyirəm və heç Alma xanım Əhmətlinin anasını yaxından tanıyıram, indi Vüqar Əhməd o heçdən indi bizim Azərbaycanımızın tanınmış görkəmli bir ziyalısıdır, alimidir. Elə bilirəm, onları min ildir tanıyıram. Mən də istəyirəm bir iki kəlmə Vüqar müəllim haqqında söz deyəm. Salamlayıram Vüqar müəllimə. Vüqar müəllim bilmirəm, bilirsiniz, bilmirsiniz, mənə çox doğma insandır. Vüqar müəllimin anasının adı olub Alma xanım. Mən Alma xanım anamızı gördüm. Onun çayını içdim, əllərindən öpdüm. Allah rəhmət eləsin və bu Alma xanım balamıza da torpağı sana Allah ömür versin. Mən dedim, daha efirdən sizə dedim ki, Alma xanım artıq yaşından 10 il, 15 il qabağı oxuyur. Səsi gözəl, bir yerdə idi. Mən də Vüqar müəllimi salamlayıram. Onun
o gül balası Hüseyinlə mən bir gün danadan olmuşam, mənim qızım mən və o bir-birimizi təbrik edirik və biz möhkəm dostuq. Mən də sizin dediklərinizə qoşuluram. Allah Vüqar müəllimə uzun ömür, can sağlığı versin. Gün o gün olsun, bax bizi kimi dostları dəvət etsin balalarının toyuna. Amin inşallah. Allah var eləsin. Amin inşallah. Və bir daha təbrik edirik Vüqar müəllim sizi. Uğurlarınız bol olsun. Gün o gün olsun. Romanlarınız qalaq qalaq oxucularımızın necə ki bir sevilərək bir hər bir evdə kitab rəfində var oxunur. Gün o gün olsun. Qələbə müjdə soraqlı. Bax bizim o Qarabağımızdan, qələbədən yazasınız inşallah. Mənim dəyərli qonaqlarım, darıxmışsınız. Gətir. Ziyalımızın, ziyalılarımızın daha doğrusu həyatımızda nə kimi rolu var? Çox böyük. Hə. Belə bir deyim var, Dişat xanım, deyirlər ki, Allahsız yerdə otur, böyüksüz yerdə oturma. Hər yaşı çox olana ziyalı demək olmaz. Ziyalı baxmır yaşa. 30 yaşında insan ola bilər ki, ona ziyalı demək olar, onun təvəkkülü, onun Allaha yaxınlığı, onun bir insanın dünya görüşü, bir insanın pis gününə qəmlənməyi, bir insanın yaxşı günə sevilməsi, bunun özü ziyallıq deməkdir. O, həyatda ən xoşbəxt insan odur ki, heç kəsin, məsələn, pis gününə sevinməyən, pis gününə kədərlənən insan. Bunlar, bu insanlar elə ziyalıdırlar. Xoşbəxt adamlardır. Sonra mən hərdən boş olanda düşünürəm ki, o da ana bətinindən gələndə insana verilir. Mən doğrudan deyirəm, məsələn, bir də görürsünüz elə insanlara rast gəlirsən ki, yaşa dolu, normal yaşı var. Amma işidəndə ki, nəysə bir xoşa gəlməz, kiminsə başına iş gəlib, onun üzündəki o sevinci görürsən. O paxıl. Düşünürsən ki, yox, elə paxıllıq deyəndə qəlb odur. Elə xain adamlar ziyalı ola bilməz axı, mən elə gəlir. Eldar müəllim, mən sizə bir söz deyim, bir tamaşaçı zəngimiz var. Ona cavab verin, mən buyurun, sizin sözünüzə müdaxilə edəcəm. Alo. Salam aleyküm. Salam aleyküm, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Kiminlə danışırıq? Rasimdir, sizi narahat edən Dilşad xanım. Kim? Axşamınız xeyir olsun. Rasim Hüseynov, mənim ansamblumun bədii rəhbəri. Hə, gözəl. Nə gözəl. Axşamınız xeyir olsun, Rasim bəy. Necə xoş oldu mənə, sizin qonaqları gördüm, bu verilişi. Yəni, sizin verilişiniz mənim üçün o qədər səmimi, o qədər doğmadır, o qədər rahatdır ki, mən bunu oraya sizə qonaq gələndə də mən orada hiss eləyirdim onu, sizin çox o səmiyyətiniz. Çox təşəkkür edirəm, var olun. Və Eldar qardaşımı gördüm, özümə borç bildim ki, zəng eləyim. Öz xoş sözlərimi mən Eldar qardaşıma çatdırmaq istəyirəm. Əziz mənim qardaşım, oradakı qonaqları da mən salamlayıram, Şəhriyar qardaşımızı, Zal qardaşımızı. Deyirəm, Eldar qardaşım o qədər xoşbəxt adamdır ki, yəni Allah Tala ona bu cür duyğu, bu cür səs verib, bu cür sənət verib. Onun yəni sənətinlə bərabər onun insanlığı, onun bu cür dost olmağı, yəni mən sözün açığı o qədər ürəyimdə xoş sözlərim var, bilmirəm haradan başlayayım, haradan bitirim sözlərimi. Allah sizi var eləsin, əziz mənim qardaşım. Çox sağ olun. Sizi görməyə mən çox şad oldum. Mən sizin rayonda olmağınızı bilirdim, deməli təzə gəlmişsiniz. Təzə gəlmişəm, üzrü say. Gələn kimi də dəvət eləmişsiniz. Hə, çox-çox özür istəyirəm. Dəvət eləyiblər, Dilşad xanım. Çox sağ olun. Amma zəng vuracağım. Çox sağ olun, çox sağ olun, Rasim bəy. Var olun, təşəkkür edirəm. O dediyiniz, o hansı ki fikrinizi bilmirsiniz, haradan başlayıb, haradan bitirəsiniz. Yəni o deməkdir ki, Eldar Ələkbərov və Eldar Ələkbərovun timsalında bir çox insanlarımız var ki, sənət aləmindən gedir. Hər hansı sənətindən asılı olmayaraq, sənətkar o sənətkar sevilir ki, o sənətinlə insanlığını, şəxsiyyətini birlikdə bax o zirviyə qaldıra bilir. O insan həm özü sevilir, həm sənəti sevilir. Çünki səmimi, iç dünyası gözəldir. Lovğalanmır. İnsan, həyat belədir ki, insan
yüksələ də bilər, amma ən Allah uzaq eləsin, dəhşətlisi odur ki, o zirviyə qalxa və çox pis formada yerə dəyə. Ona görə hər bir ziyalı, insan, sənətkar, fərqi yoxdur, insan sadə olmalıdır. Və insanlığı şəxsiyyətinlə birlikdə sevilərək o zirviyə qalxmağı və hər şəxsiyyətinlə sənətini birgə qaldırmalıdır, birgə sevdirməlidir, birgə qorumalıdır. Mən də Rasim müəllimə təşəkkür edirəm. İnanın səmimiyyətimə, Dilşad xanım. Rasim müəllim o qədər gözəl musiqiçidir ki, hərdən çox danışırıq saatlarla. Mən onun lirikalarından, hər bir janrından, Allah niyamətli Musayevə can sağlığı versin, böyük sənətkarımıza dəyərlimizdir. 25 ildən çox çiyin-çiyinə çalışıblar. O qədər gözəl musiqisidir ki, mən deyirəm, Rasim, sən ifa eləyəndə, müşahidə eləyəndə doymuram. Rasim, neçə dəfə görmüşsünüz da burada canlı bizim? Bəli, Allah qoysa, Eldar müəllim, yenə Rasim də bizim yenə əlbəttə qonağımız olacaq sizinlə birlikdə. Və bayaq sizin dediyiniz söhbətə qısa bir müdaxilə eləyəcəm. Və digər qonaqlarımız da öz ürək sözlərini deyəcək. Tamaşaçılarımız da buyursunlar, bizə qoşulsunlar. O paxıl insandan, yaxşı insanların o iç dünyası. Bəyək siz dediniz ziyalı, əlbəttə ziyalının yaxşı yoxdur. Gənc bir 25 yaşında, 30 yaşında da bir insan ziyalı ola bilər. 70-80 yaş, onun yaş fərqi yoxdur. Amma İnsan sözündə, bayaq dediyim kimi, sözündə, söhbətində, yerişində, duruşunda, danışığında, davranışında, bax, ziyalıq, ziyalı odur. Bir də görürsən, bir insan yaşından da qat-qat deyirsən, ay Allah, bunun gör yaşına bax, nə gözəl söhbət edir, doymaq olmur. Və yaxud da bir yaşlı insan var, mənasız danışır. Elə yaşlı ağ bir çək, ağsaqqallarımız var ki, Onlar danışanda günlərlə qulaq asmaq istəyirsən və bir balaca insan nədəz o məngənələr arasında sıxılanda onlardan gedir nə isə bir məsləhət almaq istəyirsən. Bax, həyat da belədir. Qaldı ki, o paxıl insan. Paxıl insan, valla, bilmirəm, hər kəsin öz fikridir. Bu mənim şəxsi fikrimdir. Paxıl insan doğulandan paxıl gəlir dünyaya. O insan paxıl sonradan paxıl olmur ki, onun qanında, damarında, bax, o paxıllıq var. Birini yaxşıdsa, mütləq tanımadan onu pisləyəcəklər. Paxıllıqla kim qabağa gedir, ona yaxşı mənada, yaxşı sənət adamlarından, ondan, ziyalılarımızdan söhbət gedir. Bu, paxıllıqdan irəli gəlir. Allah Quranda da yazılıb, paxılların şərindən Allah qorusun bizləri, millətimizi. Buyurun. Türk dünyasının böyük şairi Zəlimxan Yaqballa rəhmət eləsin. Bir gözəl sözü var, deyir, 15 yaşında el aqsaqqalı, 60 yaşında uşaqlar da var. Yəni, yaşla oxuyub alim olmaq olar, böyük sənə sahib olmaq olar, amma müdrik olmaq, yəni bu doğulmalıdır müdriklik insanlar. Amma bir uşaq gəlir babasına sual verir ki, oxuyan bir alimlə, müdrik dünya görmüş bir insanın fərqi nədədir? Deyir, oxuyan alim oxuduğu savadı nəticəsində, çətin vəziyyətdən ağılı, şüuru oxuduğu savadı nəticəsində çıxır. Amma müdrik insan alimin çətin vəziyyətə, düşdüyü vəziyyətə düşmür. Fərq bundadır. Nə gözəl, nə gözəl, çox gözəl staf gətirdiniz. Mən hər zaman bu ziyalıqla bağlı atamı salamlayıram, üzr istəyirəm. Hər zaman mənə deyirdi ki, gərək təmkinli olmaq üçün efir qarşısına çıxırsan, tamaşaçılarla görüşürsən, toylarda, şənillərdə yaşının fərqi yoxdur. Gərək ziyalı olasan, samballılıq olsun. Və mən o insanlardan biriyəm ki, fəxarət hissi duyuram. Mənim öz əmlərimdə də o ziyalıq var. Əzam əmmi salamlayıram. Bəyək İldar müəllim gözəl vurğuladı ki, yaşının fərqi olmur bu ziyalıqda. Məhəm əlimi salamlayıram, Məhəsənova. Onların mənim öz nəslimdə, kökümdə olan ziyalılığı görmüşəm. Yəni, mən həqiqətən, siz o mövzunu deyəndə şəxsən mən o bir anlıq öz nəslimin, kökümün orada olduğu hissləri duydum. Doğrudan ziyalılıq mənim üçün öz nəslim, kökümün, qohum, əqrəbəm üçün mənim üçün böyük bir şeydir. Allah hər bir insanları, qohumları, nəsil, kök, nətər deyim, insanlara doğma olan insanları qorusun. Allah ziyalılarımızı qorusun.
Amin inşallah, min amin inşallah. Bu yaxında indi sizin ifanızda gözəl bir ifa eşitək və bir cümlə deyəcəm. Bu yaxınlarda biz keçən il 2019 yox 2018-ci ildə Gədəbəydə çəkilişdə idik. Və orada ad günü yaşlı bir əminin doğum günü idi və Gədəbəyin bir dağlar qoynunda gözəl təbiətə malik olan bir kəndə getdik və getdik gördük ki, təsadüfən getdik. Nəhrə çalxanılır, elə bil ki, sifarişləndi. Sajın üstündə kətə pişilir, fəsəli yağlanılır, biri pul. Amma insanlar çoxdur. Və sonradan bizə aydın oldu ki, bu insanlar sən deməklə qohum əqrabadır, həmişə bir yerdə olurlar. Və orada aşağı narzanda görmüşəm Zahir baba deyilən bir ağsaqqal bir atamız var orada. Yaşlı bir insandır. Ziyallıqdan gedir söhbət. Orada bir ruhani çalındı ifa. Bütün hamı kənardan durdu bu Zahir baba deyilən insanın rəqsinə tamaşa elədilər. Ruhani ifasında bir gözəl o keçmiş insanlar necə rəqs eləyir. Bir adam oynayanda hamı ona tamaşa eləyərdi. Daha indiki kimi bir 20-30 adam birdən çıxıb çıxıda oynamırlar. Orada bir-iki nəfər adam oynayardı o zaman. Oynayarmış, oynayardı. Yəni mən də uşaqlıqda görmüşəm. Hamı ona tamaşa eləyərlərdi. Əllərinə pul verərlərdi. Bax, belə şeylər olur. Yəni bilirsiniz, zaman mı deyim? İnsanlar dəyişməyi, nə ilə bağlamağı mən özümdə bilmirəm. Tək axırı yaxşı olsun. İnşallah. Yaxşı olsun. Nə ifa edəcək? İstəyirəm, Allah rəhmət eləsin dünyadan köçənlərə. Böyük bəstəkarımız Şəfiq Axındov. Allah rəhmət eləsin. İndi istəməsən, həmişə məni çox istəyirdi. Bir gün nəsib oldu Şəfiq xanım, getdik kəndimizə, bir ayda qonağım oldu. Tez-tez görüşürdüm. İstəyirəm, oxuyam, gözlərimin ışığı sənsən. Nə gözəl. Buyurun, bir telefon zəngimiz var. Ona tam bir telefon zənginə də cavab verək. Alo. Salam, axşamınız xeyir, Dilşad xanım. Axşamınız xeyir olsun. Nə gözəl, bu nə gözəllik. Yenə də yaradıbsınız, yenə yaraşıq, yenə gözəllik. Gecəniz xeyir insanları vali eləyir. Mən də çox təşəkkür edirəm. Axşamınız xeyir olsun. Dinləyicilər adından Dilşad xanım. Seyfəddin doktordur, sizinlə rahat elə. Sizin səsinizi tanımamaq olar mı? Eldar, bugün Eldar Ələkbərov qardaşımı salamlayıram. Bugün bir yerdə olmuşuq, bir efirdə və bildim ki, bu gözəl gündə qonağınızdır. Çünki onun anası Tamara xanıma eşq olsun ki, belə bir oğul yetirib, belə bir səs verir. Allah qorusun. Yuxarı Göycəlik kəndinə eşq olsun ki, bu gözəl o dağın, dərənin, çayın kənarında bir gözəl oğlan yetirib. O bizim insanların ürəyidir, sevgisidir, məhəbbətidir və sizə çox təşəkkür edirəm. Çünki bu verilişdə görünmək, olmaq, mən də olmuşam. Sizin ətrafınızda o gözəlliyi duymaq, o gözəl söhbətlərinizi eşitmək və təbii ki, həm də Eldar qardaşımın gözəl səsini, gözəl musiqisini və o dəyərli sənətçilərimizi də salamlayıram. Maşallah, saç salamımız böyüyüb artıq. Gözəl müğənnimizi hər dəfə görürəm. Ancaq Eldar qardaşım bugün orada olması da təbii ki, çox ürəyimdəndir. Ona deyirəm ki, Allah qismət eləsin Dilşad xanımı, Təzəgül xanımı da götürək, gedək orada. Allah. Yaxın bir həftədə inəyi doğur, Tamara ananı. Gedək kəsəməz yiyək. Gəşək bir orada qulan çağır, yol otu. Nə bilim, bir təbiət vurunusuz. Seyfəddin doktor, Seyfəddin doktor, mən bayaqdan ziyalı sözündən, həyatımızda ziyalı rolu mövzumuz buydu. Mən sizlə gurur duyuram. Siz də mənim elimin, obamın belə əsil ziyalısı, əsil belə sevilib seçilən insanlardan birisiz. Mən Gədəbəyim, Tovuzumman, Qazağımman, Azərbaycanımın hər bir bölgəsindən gurur sizi keçirirəm. Mən sizi çox istəyirəm və amma
Bizim verilişdə bir dəfə yox, çox istəyərdim bizim verilişdə də olasınız. Əlbəttə sizin vaxtınız... Bir dəfə Eldar qardaşından icazəmizlə ansamblan gələcəksin verilişinizdə. İnşallah. İnşallah. Çox təşəkkür edirəm, var olun. Özünüzə yaxşı baxın, inşallah görüşərik. Doktor, mən sizə təşəkkür edirəm. Böyüklükdən əksik olmayın. Mənim əziz qardaşım, mənim əziz dostum, elimizin obamızın sevimli doğrudan insanı. Da. Bəli. Səfədin müəllim o qədər gözəl insandır. Bilirsiniz necə şeirləri var. Onun da inşallah bir şey qalmayıb. O mahnı bəstələyir. Mən saz çalmışam Seyfəddin doktordan. Poeziyanı o qədər sevir. Çox, çox. Saz o qədər sevir. Salamlayırıq. Yol yoldaşı olmusunuz doktorla? Yox, yol yoldaşı olmamışam amma oğlunu tanıyıram. Ailəsini bilirəm. Çox gözəl bir ailəsi var. Onunla Tovuzun da mənim Gədəbəy Tovuz. Bilirsiniz də mənim üçün doğmadır. Onlar mənim, o yerlər mənim yurdum. Hər zaman gözlərimizin ışığı olaq, əzizlərimiz. Gözlərimin ışığı sənsən. Nə gözəl. Buyurun. Buyurun, Eldar müəllim. Buyurun. Yazısı saralmış varağım sensen.
basarım, atılan kapım, gözümde karalan sırağım sensen. Sinemde yaya gövredi kopan tufanıyım. Sinemde gövredi kopan tufanım, üşüyen yüreğim alışan canım. Alovdan kovrulan yazık aranım, dumandan ağlayan yaylağım sensin, sensin. Mühneyet dalga dalga gem akın akın, mühneyet dalga dalga gem akın akın. Hüseyin Arif'in gününe ayna bakın. Köllüme köllüme hayatta yakından yakın, ömrüme uzakta uzağım sen, sen. Ömrüme uzaktan uzağım sen, sen. Ömrüme uzaktan uzağım sen. Uykusuz doymusan beni, öğrenebilmedim yürek sirrini. Geceler uykusuz doymusan beni, öğrenebilmedim yürek sirrini. Unutmak sertidir güzelim seni. Unutmak sertidir güzelim seni. Gel gizletme benden sen üst sirrini. Sevirem sevirem temiz eşkini. Gel gizletme benden sen üst sirrini. Sevirem sevirem temiz eşkini. Ben ilham alırım ince sesinle, kalpleri yoksa yaşuk nefesinle. Sevgilim öleysen yoksa ne sen sen. Sevgilim öleysen yoksa ne sen sen. Kalbimin evinden şahlık edirsen. Kalbimin evinden şahlık edirsen, kalbimin evinden şahlık edirsen, kalbimin evinde şahlık edirsen, kalbimin evinden şahlık edirsen, kalbimin evinde şahlık edirsen, kalbimin evinden şahlık edirsen, kalbimin evinden şahlık edirsen. Reklam dəqiqələrimiz sona çatdı. Dəyərli tamaşaçılar, İldar müəllim sizə böyük təşəkkür edirəm. Sizin bu oxuduğunuz ifa o deyirlərə məni məndən aldı. İnsan
o kadar en güzel ifa odur ki insanı düşündürsün. Bax, hamılıqca biz düşüncəyə daldıq. Allah razı olsun hər birinizdən. Təşəkkür edirəm. Var olun. Var olun. Və elə ki yenə mövzumuzu xatırladıram, həyatımızda ziyalı rolu. Elə ki ziyalıdan söz düşdü, dəyərli tamaşaçılar, bugün bir ziyalımızın da doğum gününü qeyd eləyəcəm. Bizim mənim ən çox da mənim və bizim ümumiyyətlə gecənin sehri verilişinin bütün əməkdaşlarının ən yaxın çox sevdiyi rejissorumuz Agil Çovdarovun anası Zöhrə xanımın bugün Zöhrə müəllimənin ad günüdür. Onu da deyim ki, Zöhrə müəllimə Xətai rayonunda 86 nömrəli məktəbin müəlliməsidir. Və Zöhrə müəlliməni 60 yaşı bugün tamam oldu. Onun bütün balaları, nəvələri Zöhrə müəllimənin bu doğum gününü təbrik elədi. Əlbəttə 60 yaş nədir? Zöhrə xanım, Zöhrə müəllimə, bax, əsl ziyalı görürsünüz, ad günüdür. Əsl ziyalı bir xanımdır, bir anamızdır və gözəl müəllimədir. Doğum gününüz mübarək olsun, 60 yaşınız mübarək olsun, gün o gün olsun, 100 yaşınızı sizi sevərlər. Balalarınız, nəvələriniz, nəticələriniz sizi təbrik eləsin. Əlbəttə, bundan gözəl an nə ola bilər? Ata-ana üçün ən gözəl həyat, var dövlət, onun balalarının ətrafında sağlam və o gülər üzlüyü bəsdir. Hər bir ata-ana üçün bu ən önəmlidir. Həyatda yeganə ata-anadır ki, evladına təmannasız hər şey edir. Heç nə ummur. Yeganə ata-anadır ki, hər şeyini bütün var dövlətindən keçər. Balasının xoş gün üçün, üzü gülməsi üçün. Dünyasını ona bağışlayar. Ölümü gözü önünə alar. Bax, valideyn bu deməkdir. Allah valideynləri var eləsin. Var eləsin, bəli. İcazə versəniz bir salamım var. Əlbəttə. Və mən Zöhrə xanımı bir daha ürəkdən bütün gecənin sehrinin əməkdaşları Agil, sizin o gözəl ananızı öpürük, bağrımıza basırıq, ad günü mübarək olsun və bugün Zöhrə xanımın simasında bütün anaları qarşısında baş əyərək onları da öpürəm, bağrıma basıram. Mən də Zöhrə xanımı salamlayıram, təbrik edirəm ad günü münasibəti ilə. Dəyərli dostum, dünyalar qədər çox istədiyim Baloğlan Əşrəfovu salamlayıram. Baloğlan müəllim, mahnısı var axı, ay insanlar sizin üçün 60 yaşı nədir hələ? Doğrudan 60 yaşı nədir? Heç nə. İnsan o yaşı yaxınlaşında görürsən ki, neymiş? Elə bil 6 gündür dünyaya gəlmişsən. Mənim Uğur Ansambulumun üzvləri izləyir bizim bu verilişi. O cümlədən musiqiçilər bilir. Musiqiçilər arasında, əsl musiqini bilənlər arasında Elvin Qocayevin bugün qarmon ifasısı kimi çox böyük bir yeri var. Mən ona çəkinmədən deyirəm ki, Elvin, sən dəyərli əsr sənətkarsan bu yaşında. Akstafadadır, qardaşı Vüsalla bir yerdə, atasını, anasını. Mən salamlayıram, Elvin öpürəm, bağrıma basıram. Həzin tovuz axşamı, sulara deyin axmasın, ay ömrüm, günüm, hamısının aranjumançısı, bax, həmin Elvin Qocayevdir. Allah var eləsin, dostluqdan əksik eləməsin. Amin, inşallah bir telefon zəngimiz var. Alo. Alo. Bəli, axşamınız xeyir olsun. Gecəniz xeyir, Dilşad xanım. Gecəniz xeyir olsun, Sıraya xanım. Çox sağ olun, qonaqları da salamlayıram. Sizin əməkdaşlarınızı, tamaşaçıları. Dilşad xanım, bu verilişdən ötürü çox darıxdıq. Nəhayət ki, gəldiniz. O qədər darıxırdıq ki, saat 10 olanda bilmirdik hara baxaq. Dilşad xanım, bugünkü mövzunuz da yaxşıdır. Düşündürücü mövzudur. Adamı çox düşündürür. Bayaqdan Eldar müəllim çox gözəl izah elədi. Mən də belə düşünürəm ki, bu mövzu ziyalılıq yaxşıdır, əsas şərtdir, ən əsas şərtdir. Amma ondan da şərt insanda ağıl lazımdır. Əgər 2 dənə, 3 dənə diplomum varsa, ağıl yoxdursa, o heç nəyə dəymir, Dilşad xanım. Belə bir məsəl var, deyir, hər oxuyan Molla Pənah, hər qatırçı Murad olmaz. Görək, hər ziyalıdan Molla Pənah vaqif ola bilərmi? Mən də deyirəm ki, Dilşad xanım, çoxdakı ziyalılar çoxdur, həddən ziyada.
Çalış ağıl sarıdan kalmayasan piyada. Eğer şansın yoktursa bu dünyada, savat da havaydı, diplom da havaydı, bəxtəvərlik insana Tanrımızın payıdır. Esas odur ki, şansın olsun, Allah tərəfindən şansın olsun. Bir de ağıl gerekti, ağıl. Eğer Allah o adama istiqamət verirsə, yol verirsə, onun için her yerde yaşıl ışıq olacaktır. Bir de ağıl lazımdır insanda. Çok sağ olun Süraya Hanım, var olun. Bu adı sizin içindir, minnettarım. Güzel. Süraya Hanım bizim daim tamaşaçımızdır. Daim tamaşaçımızdır ve bu onu bilirəm ki çok maraqlı xanımdır. Her sözü de çalışır bir şeyle cevap versin. Herkesin öz fikri var, öz mövqeyi var, öz düşünce fikri var, düşüncesi var ve bugün Süraya Hanım da bunu belə izah elədi. Var olun. Allah sizi korusun. Bəli, ziyalı ali təhsillə deyil, ziyalı oturuşu, duruşu, iki kəlmə danışanda bilirsən ki, bu ziyalıdır. Bəli, doğulmalıdır. Və yenə də sözü saza verək. Belə dişat. Saz dillənsin. Mən bir daha deyiləcək şeirim. Dünyamız hər zaman çiçəklənsin. Dünyamızda her zaman hoş günler olsun, bir güzel bir ruhani havasıyla. Ne güzel. Bu dünyadan doymak olmur ilahi. Aman Allah, dünya necə şirindir. Fəsil gözəl, həftə gözəl, ay gözəl. Aman Allah, dünya necə şirindir. Thank you.
bəxtindən, talihindən yarıdı. Kimin bəxti axıra can sarıdı? Eldar müəllim, dünya çiçək. Dünya çiçək insan oğlu arıdı. Aman Allah, dünya necə şirindir. Bax, göy günlü yağışdı. Yerlərə bax, yeri güllü naxışdı. Gözəlləri tülək tərlan baxışdı. Aman Allah, dünya necə şirindir. Baxmaq üçün bərəsi var, bəndi var. Gəzmək üçün şəhəri var, kəndi var. Çörəyi var, noğlu var, qəndi var. Aman Allah, dünya necə şirindir. Köçmək istəmir. Allah haqqı, hər bir canlı ölü bitmək istəmir. Hamı gəlir. Hamı gəlir, gələn getmək istəmir. Aman Allah, dünya necə şirindir. Ay Zəlimxan. Ay Zəlimxan, dünya necə şirindir. Böyük şairimizə rəhmət, sizlərə can sağlığı. Şəhriyar, çox sağ ol. Hamımızı duyğulandırdın. Hamı kövrəldi. Və sənin o barmaqlarından, könlündən süzülən o qolça qopuzundan çıxan o səs bizi, mən rejissorumuza böyük təşəkkür edirəm İsmaila. Və o anda bütün Kəlbəcərin hər bir dağını, dərəsini, çiçəyini, onun o axar çayını göstərdi. Elə Zahir buradan dedi, çox kövrəldim. Eldar müəllim bu yandan dedi ki, hamı duyğulandı. Əslində 25 yaşın çalıqısı deyil bu. Bilirsiniz, Allah dünyasını dəyişənlərə rəhmət eləsin. Mənim daylarım aşıq olub, amma biri yaşayır. Mən sazı başa düşürəm. Dürüst, düzgün başa düşürəm. Sən maşallah, öz dəsti xəddin, özü yumuşaqlıq var, məxmərlik. Bəli, o Şəhriyar çox gözəl, yenə deyirəm, barmaqları var. Bəlkə də Şəhriyar özünü bilmirəm, sınayıb, onun bir adam var, istəmir.
oxusun. Bəlkə də həzin şirin səsi var. Onu deyə bilmərəm. Ki, bu sal, bu ifanın bu salığı ki var. Vallahi adam heç ifanı istəmir. Hissini doğrudan deyir. Çünki o, ifa özü də var. O çalığın içində oxumaq da var. Var. Amma muncuq kimi çalır. Bəli, muncuq kimi. Dədə Qorqudumuz gözümüz önünə gəldi. O boyları, qolları gözümüz önünə gəldi. Və mən o Kəlbəcərin o bütün o bənibərəsi gəldi gözümüz önündən və orada Dədə Şəmşirdən biz veriliş hazırlayanda bax o kadrlar o vaxtdan əlimizdədir. Lent alınmışdı. Hə, rejissorumuz bir daha İsmailə təşəkkür edirəm ki, o anda elə bil ki hər mövzuya uyğun əlinin altında elə gözəl kadrlar var ki, insanın elə bil ürəyini, qəlbini oxuyur. Allah bizə qismət eləsin. Çox yaxın vaxtda o efirdən izlədiyimiz o dağları, dərələri, şəlaləni, laləni biz bax həmin bu Şəhriyar qardaşımın sazına o torpağın o düzün dibində, o dağın döşündə bardaş quraq öz vətənimizdə. Amin inşallah. Bu çalğıları biz orada keçəcəyik. Amin keçəcək. İnşallah. Vaxtımız azalıb. Elə mikrofonu qoyma yerə. O ab havadan sonra sənin gözəl bir ifanı işlədik. İşət xanım, Şəhriyanın müəllimini salamlamaq istəyirəm. Dədə Aşıq Ədalət. Aşıq Ədalət Dəli Dağlı. Mən də salamlayıram ustamı. Eşq olsun ustadına sənin. Bəli, eşq olsun. Mən tamaşaçılarımızla sağollaşım və sənin ifanda Sözlərin Müsfət Şəhsən müəllimin, Müsifisi Cavvar Müsahibin Eldar bildi, sən bilmədin. Eldar müəllimə də xüsusi təşəkkür edirəm ki, çox sağ ol. Və dəyərli tamaşaçılar, bizə ayrılan 2 vaxt, 2 saat vaxt göz qırpımında başa çatdı. Sağ olun, Allah amanında qalın. Özünüzə yaxşı baxın. Sabah yenidən görüşmək ümidi ilə. Sen bilmedin. Her arzum değil.
sen ya, eller bildi sen bilmedi. Ben körlümü sana verdim, kademine güller serdi. Her bağlardan bir gül derdim, günler bildi sen bilmedi. Niçe niçe elden geçti. Geçti.